Azərbaycan Milli Xalça Muzeyində Azərbaycan və Yaponiya arasında diplomatik əlaqələrin qurulmasının 30 illiyi münasibətilə Elegant Kimono, Yapon Kimono Şousu adlı moda nümayişi keçirilib. Tədbirdə ənənəvi Yapon kimonoları ilə yanaşı Azərbaycan xalça ornamentləri ilə işlənmiş kimonolar da təqdim olub. Yaponların bayram, toy kimi xüsusi günlərdə, digər mərasimlərdə geyindikləri həm uşaqlar, həm də böyüklərin həyatında öz yeri və rolu olan müxtəlif növ kimonolar nümayiş etdirilib. 今日は日本の伝統的な衣装である。今日はソランキマのデプショースが開催されて ve bu Depşos'un mes Azerbaycan Japonya diplomatik ilişkilerinin 30. yıl dönümünde çerçevesinde geçirilmesi beni çok sevindirir ve buna çok şadam ve bu 30 yıl arzında Azerbaycan ve Japonya arasında dostluk münasebetleri çok güzel şekilde inkişaf etmiştir. Hem iktisadi sahada, siyasi sahada, medeni sahada insanlar arasındaki ilişkilerin çok yüksek seviyede inkişaf ettiğini düşünürüm ve düşünürüm ki bundan sonra sonraki növbəti illərin də planlaşdırılmasını indidən sonra gözəl şəkildə etməyə mümkün olacaqdır. Və bu cür mədəni tədbirlərin keçirilməsi, bu cür mədəniyyət mübadiləsinin də gələcək əlaqələrin inkişafında böyük töhfə verəcəyini düşünürəm. Bu 2022 Azərbaycan ilə Japonya'nın dostluk ilişkilerin 30. yıl dönemi olacak. Onun vesilesiyle biz Kimono Show'u Kalça Müzesi'nde organize ettik. Bu show'da normalde Azerbaycan ya da Türkiye olsun kimono'nun sanki sabahlık gibi algılanıyor. Onun aslında bizim kültürümüzün bir parçası olduğunu ben ifade etmek istedim. Ondan dolayı bir sergi organize ettik. Ancak bu COVID başka vesile vesaire yüzünden maalesef sergiyi ertelemek zorunda kaldım. Ancak buraya kadar bayağı uğraştık. 2 seneye yakın hazırlık yaptık. Onun yerine bu kimono show ile sizlere Japonya'nın kültürünü hem bu giysilerini tanıtmak istedik. Ondan dolayı bugün gerçekleşebilmiş olduk. Şounun sürprizini Kimono Trip, Kimono Səyahəti adı altında Azərbaycan xalça naxışları ilə bəzədilmiş xüsusi modellər və ənənəvi türk kutnu parçalarından hazırlanmış kimonolar təşkil edib. Bu, xüsusi növ kimononun tamamilə yeni təfsiridir. Ümumilikdə moda nümayişində təkcə milli Yapon geyimi kimi deyil, həm də universal geyim olaraq coğrafi sərhədləri aşmış moda nümunələri olan 24 kimono nümayiş etdirilib. Səadət Ağa Əliqzi, Zakir Rəhimli, Çingiz Abdullayev, Səs TV.